Dostlar, hər vaxtınız xeyir. Qacına baxıb xoş gəlmisiniz. Bu gün sizlərlə yeni bir taktika yoxluyuruq, dediyim kimi. E, Demə, yuxarı qoyacağıq 35 manat, aşağı da qoyacağıq 65 manat. 65 manatı 100 manat olanda çıxacağıq. 35 manatı da 10 əmsal, 15 əmsala qədər gözləyəcəyik. Belə bir taktikadır. Bunu daha əvvəl də yoxlamışam. Sadəcə olaraq hissədə video şəklində göstərmək istədim. Aşağınsatdıq 100 manata və ikisinin də pulunu çıxarmışıq aladıdı və yuxarıdakı pul artıq bizə pulsuz kimi gəlir. Yəni e, mayamızı çıxarmışıq və tam xeyirdə o pul nə qədər götürsəm, məsələn mən bunu 200 manat xeyrinə götürəcəm. Aslında riskli ablərdim. İlk oyunda 20 falan əmsal gözləyirdim. Sadəcə olaraq orada yuxarıda 21 əmsal gördüm. Ona görə də biraz çəkildim. Yaxşı çəkinmişəm elə. Dostlar və 20 nəfərə 30 manat hədiyyə eləyəcəyik. Düzdür, ola bilər ki, videoya baxış sayımız az olsun və son vaxtlara diqqətimizə baxan olmadığın görə biz də e, belə deyim Artıq daha həvəssiz yanaşırıq bu işə, sözün açığını birmək istəyirsinizsə. Amma videolarımıza baxış bərpə olsa və izləcilərimiz çox olsa, rəy yazan sayımız çox olsa, 20 nəfərə 30 manat. Olmasa belə 20 nəfərə 20 manat hədiyyə eləmək fikrimiz var. Bu 20 nəfərə 20 manatdan yararlanmaq üçün mütləq aşağıda qoyduğum ikinci kanalımıza abunə olmalısınız. O kanala abunə olun, orada çəkilişlərimiz olacaq. Daimi şəkildə alazda 100 divarında abunəmiz var. Belə bir taktika da 200 manatı 400 manata gəlmişik gördünüz kimi. Aşağı salırıq mayaya. Baxın, bu oyunda oynasa xeyrə də mayamızı çıxarmışdı. Xeyrimiz yox idi. Danışmağa başım qaraşdı da yəni sata bilmədim, oynamadım daha doğrusu. Heç xeyrimiz də olmayazdı, ziyanımız da ona görə çox da bir fərq etməyəcəydi. Satdım aşağına yenə 100 manata, yuxarıdan yenə xeyir götürə bilmədik. Bu oyun oynamaq istəmirəm. Bu sadəcə olaraq 9 manat 90 qəpi qoyacam. Söhbət eləyimin biraz sizlərlə. Çoxdan da videomuz yoxdur baxım belə bir taktikadır aşağı 65 yuxarı 35 qoyuruq. Bunun başqa növləri də var. Məsələn aşağıya 6.50 yuxarıya 3.50 da qoymaq olar. Yəni eyni şeydir sadəcə onsuz puldan yoxlayırıq bunu. E, sadəcə onsuz mənim balansımda çox pul var deyə hal-hazırda mən belə yoxlayıram, 65 35 kimi yoxlayıram. Yəni eyni şeyi 10 manatla da edə bilər mənim olar. Bu oyunun saytının linki aşağıda var. Ordan sayta gedib oynaya bilərsiz. Təbii ki, oynamaq istəyənlər üçün də yəramın. Oyna başlamayanlara tövsiyə elmirəm. Satdım. Yuxarını yenə 100 manata, aşağıını yenə gözləyirəm. Əcü az manata satacam bunu. Ay. Ey, ey, ey. Yaxşı, bu oyunu bir daha yoxlayaq bunu ə təxminən 200 manat, 600 manat eləsəm məgərincə dayanaram, çünki çox da belə bir üçqat götürsə mənə bəsdir. 200 manat mayam saxlayaram saytda, 400 manatı da çıxardaram. Belə bir planım var. Təbii ki, çox dəqiq da danışmaq olmaz belə şeylər haqqında, amma çalışacağam ki, elə bir ə, uduş olsun ki, mənə də sərf eləsin. Bu oyunu necəm buraxım yoxsa oynayım, bilmirəm. Oynayasam yaxşı, bu oyunu da oynayacam. Bu oyun toxinamam yox idi. Yuxarıda nəmsallardan gördüyüm qədər də, nə bilim, böyük bir əmsal gözləmirəm. Elə mə. Dediyim kimi gözləmirdim zaten, amma bəzən adamı tamaşçu gəlir. Bu oyun oynayaq. Mayyamıza geri dönmüşü eğer Çox az getsə, belə taktika da göstərməyəsin dediyim kimi dostlar, yuxarı 65, aşağıda 35 manat qoyuruq. Bəyəqdə yuxarı 6.50, aşağı 3.50 da qoya bilərik. Təbii ki, bu sizdən asılıdır. Mən sadəcə olaraq şu anda belə oynayıram. Hələ hazırda yenidən başa dönmüşük. Bu belə çarşiya sıfırlanır və yenidən başlamışıq oynamağa. Yere satdım yuxarını 100 manata. Aşağına bu səfər artıq böyük məbləğ dözdürəm işi kökündən bitirmək istəyirəm. Yəni aşağıya 400 manat versə satacağam və, və e, bu iş burada da tamamlanmış olacaq. E, Arada -ar da biraz umursuzluqlarımız oldu, amma məncə nəsaysı, təşəkkür, qulaq asıb oynadım. Satdım oşağına gözəl 400 manata, super oldu. Həyəcəndim <laughs> e, özüm də ə və ə 10 manat qoyacam avtomat aşağı. Belə dostlar, gördünüz kimi taktikamız bundan ibarət idi. Demirəm həmişə uğurlu ola bilər falan filan, amma çox az riski var. Yəni belə bir avətor kimi riskli oynaba baxanda çox az riski var. Gördünüz kimi 200 manat, 600 manat eləməyə bazardım, amma yenə də bu oyunu oynuyursuzsa bir kiçik bir taktikə çıxıb beyninizdə qalsın və bu taktikanı yoxlaya bilərsiniz ə bel saytlar var dostlar. Orda oynayırsınız və balansdan pullarınızı çıxarda bilmirsiniz. Amma aşağıda link qoymuşam. O saytda oynayaraq rahatlıqla pulunuzu çıxarda bilərsiniz. Tam etibarlı saytdır. Oynamağını da tövsiyə etmirəm. Bir daha deyirəm. Oynayan şəxslər isə etibarlı və gümanlı saytlarda oynamağı tövsiyə edim olsun. Dəyəndikcə 20 nəfərə 20 manat hədiyyəmiz var, çəkilişimiz var. Və o hədiyyəni də götürmək üçün aşağıda yazmışam, yorumlarda ilk başda var. İkinci kanalımızdır. O kanala abunə olun və 10 gün sonra videomuz olacaq. O videoda udanları elan eləyəcəm. Sağ olun dostlar, izləmədə qalın. Sevilirəm.